Həqiqətən də heç bir qəddarlıq, heç bir polis dəyənəyi, heç bir zülüm əbədi hakimiyyətə təminat vermir. Amma bu faktdır ki, biz bunu bilirik ki, Azərbaycan hakimiyyəti həmişə belə düşünüb ki, əgər fiziki gücün varsa, polis arxandadırsa və sənin də vur deməyə siyasi iradən varsa, o zaman hakimiyyətdə qalacaqsan. Onlar bunu bəzən açıq da ifadə edirdilər ki, məsələn, Sarkisyanda, Şevardnadze-də, vaxtı ilə Yanukovic-də, onlar hakimiyyəti ona görə uduzublar ki, onlar vaxtında sərt qərarlar verə bilmirlər. Qeyri-populyar, yəni, onun da mədəni şəkildədir, qeyri-populyar deyir. Əslində, yəni, işgəncə verməyiblər, döyməyiblər xalqı, xalqa qarşı zordan istifadə eləməyiblər. Azərbaycan hakimiyyətinin modeli 2003-2005-ci illərdə ehtirasçılara tətbiq elədi, o qəddarlıq idi. Sonuncu dəfə 2019-cu ildə 19 oktyabr mitingində bizə qarşı tətbiq elədikləri qəddarlıq idi. Mənim özüm şəxsən 19 oktyabrda işgəncəyə məruz qalan zaman o işgəncə verənlər açıq deyirdilər ki, kim İlham Əliyevə qarşı çıxacaqsa, hamısını bax sənin kimi təpikləyəcəyik, məhv eləyəcəyik. Deməli, Azərbaycan hakimiyyətinin inancı budur, ideolojisi budur ki, güc olmalıdır və o gücü tətbiq eləməlisən və bundan sonra artıq xalq heç kimdir. Xalq kimdir ki, hökumət devirsin, hökumətə qarşı ayaqlansın? Əsas o siyasi qüvvələri, ictimai institutları məhv eləmək lazımdır. Və Azərbaycan hakimiyyəti o düsturla gedir. Fikir verin. Deməli, bunlar inanırlar ki, bunlar belə düşünürlər ki, xalq öz başına böyük bir tarix yazacaq bir qüdrətə sahib deyil. Özü başına onu təşkilatlandıran olmasa, onu ruhlandıran olmasa, çağırış edən olmasa, o öz başına hökumətə qarşı heç zaman çıxmaz. Onda nə eləmək lazımdır? Müxalifəti daimi əzmək, təqib altında saxlamaq, maliyyə imkanlarından məhdudlaşdırmaq, onları deməli böyüməkdən məhdudlaşdırmaq və məhv edilmək, yaxud da məhv eləməyə yaxın bir vəziyyətə gətirib saxlamaq, zəiflətmək o dərəcədə. Bu artıq profilaktika sayılır ki, əgər müxalifət belə zəiflədilirsə, əl qolu bağlanırsa, bərabər rəqabət, yarışmaq imkanı əlindən alınırsa, vətəndaş cəmiyyəti yenə də əli qolu bağlanırsa, kütləvi şəkildə həbs edilirsə, maliyyələşməsinin qarşısı alınırsa, o zaman artıq məsələ bitəcək. Hətta yadınıza salım ki, İlham Əliyev özü də Salavyova vaxtı ilə müsahibəsində bunu demək olar ki, qeyri-rəsmi etiraf eləmişdi. Ona Salavyov deyir ki, bəs siz o necə etirazları necə durdurdunuz, necə hamını sakitləşdirdiniz? Deyir ki, mən əvvəlcə bütün deməli, hər bir cür maliyyələşməni kəsdim, bunu fəxrlə deyir. Və sonra da sərt addımlar, əgər biz sərt olmasaydıq, başqa cür olardı. İndi o, deməli, saqqal saxlayan adamlar haqqında təhqiramızı ifadə də işlədirdi, mən onu təkrarlamaq istəmirəm. Deməli, bu Azərbaycan hakimiyyətinin dünya görüşü budur. Müxalifəti əzmək, vətəndaş cəmiyyətini əzmək, medianı əzmək, ictimai institutların hamısını sıradan çıxarmaq, seçki mexanizmini tam özünə tabi eləmək və salam. Olursan əbədi hakimiyyətdə. İndi sonuncu dəfə, niyə sonuncu dəfə deyirəm? Əslində, bunu onlarla dəfə bəşəriyyət nümayiş etdirib. Sonuncu dəfə Bangladeş xalqı nümayiş etdirdi ki, bütün ictimai siyasi institutların əzilməsi, sındırılması, məhv edilməsi də, müxalifətin, onun liderlərinin həbsxanalara doldurulması da hökumətə əbədi hakimiyyət vəd eləmir. Hər zaman hər bir zalimin, hər bir fironun bir musası var. Mütləq çıxacaq bir qüvvə ortalığa. Heç belə gözləmədiyin yerdən çıxacaq belə bir qüvvə ortalığa. Məsələn, həmin o Misirdəki demək avtoritar rejim o hər zaman problemi müsəlman qardaşlarından gözləyirdi. Yığıb doldurmuşdu onları həbsxanalara. Amma sonra gördünüz necə oldu? Heç gözləmədiyi yerdə milyonlar çıxdılar ortalığa. Və təhrir meydanındakı inqilabi hərəkat müasir dövrdə, ümumiyyətlə tarix boyu, ən kütləvi bir inqilabi hərəkat oldu. Misirdə yaşanan təhrir meydanındakı inqilabi hərəkat. Hansı ki, hökumətin özünə rəqib bildiyi siyasi qüvvənin minlərlə üzvü həbsdə idi. Onları demək olar ki, siyasi qüvvə kimi sıradan çıxarmışdı. Amma nə oldu? Deməli, haradansa o narazı xalq özündə günün birində güc tapdı. Çünki istənilən səbrin, istənilən dözümün bir limiti var. Mütləq nə zamansa insanlar zülümlə, zalimlə barışmayan bir həddə gəlib çatırlar, partlayırlar. Buna sosial partlayış deyirlər. Bizim uzun illərdir ki, Azərbaycan hökumətinə təlqinimiz budur ki, Azərbaycanı o yola aparmı. Amandır Azərbaycan sosial partlayışa məhkum edilməsin. Çünki bütün vintlər sıxılanda, heç bir dəyişiklik mexanizmi qalmayanda,
Bu artıq elmdir. Onlarla ölkədə təcrübədə sınaqdan çıxıb ki, bütün çarələr tükənəndə xalqlar artıq partlayırlar. Olur o sosial partlayış. Əslində bu xalqın partlayışıdır. Ona sosial partlayış adını qoyublar. Bu vəziyyəti gətirib çıxarmamaq lazımdır. Növbəti dəfə bu nəzəriyyə praktikada özünü göstərdi ki, bəli, həmin o sərt, avtoritar seçimlərin ləğv olunduğu idarə etmənin alternativi əbədi hakimiyyət deyil. Bax, bunu təkrar vurğulayıram. Onun alternativi sosial partlayışdır. Onun alternativi xaosdur. Azərbaycan hakimiyyəti də məsuliyyətini hiss eləməlidir. Neçə ölkədə biz görməliyik ki, özünü üçün nəticə çıxardaq? İndi Azərbaycandakı həbsxanalar niyə siyasi məhbuslarla doldurulub? Niyə görə? Niyə görə cəbhəçilər orada bu gündə 40 nəfərdən artığı həbs müddəti başa çatıb, xalq cəbhəsi funksionerləri indi şərti belə deyək, nisbi azadlıqdadırlar. Amma 12 nəfər funksionerimiz, fəalımız hal-hazırda da məhbəsdədir. Niyə görə elə olmalıdır? Azərbaycanın tanınmış müxalifət liderlərindən Tofiq Yaqublu 4-cü dəfədir. Şərlənərək həbs olunub ki, o danışa bilməsin. O, bu hökuməti tənqid edə bilməsin. Yaxşı, Tofiq Yaqublunun danışa bilməməsi, yaza bilməməsi sizə əbədi hakimiyyət təmin edəcək. Vətəndaş cəmiyyətinin fəalları, toplumçular, Akif Qurbanov, Ələsgər Məmmədli, Ruslan İzzətli, Abzasçılar, Ülvi Həsənli, Sevinc Vaqif qızı, Nərciz Absalamova. Demək, bütün bu Abzasın, Toplum TV-nin əməkdaşları, Kanal 13-ün əməkdaşları, ziyalılarımız, Anar Məmmədli, Nazim Bəydəmirli, Bəxtiyar Hacıyev, Əvəz Zeynallı, dini icmanın nümayəndələri, inanclı insanlar, Talib Bağırzadə, Abbas Hüseyin və çoxlu sayda saymaqla tutarmayan siyasi məhbuslar, gənc qızlar, ziyalılar, sadə vətəndaşlar, heç siyasət əslində qarışmayıb şərlənən insanlar niyə görə axı bu qədər represiya olmalıdır Azərbaycanda? Niyə görə axı Azərbaycan məhkəmələri asan məhkəmə kimi işləməlidirlər, represiyanın bir vintinə çevrilməlidirlər? Niyə görə? Onsuzca bu represiyalar Azərbaycandakı hakimiyyət dəyişikliyini olsa-olsa ləngidə bilərlər. Qabağın ola bilməyəcəklər. Onlarla ölkənin təcrübəsi göstərir ki, represiyalar siyasi müxalifətin hətta ləğv olunması belə, ucdan tutma həbsxanalara doldurulması belə heç kimə əbədi hakimiyyət təminatı vermir. Olsa-olsa o demokratik və yumuşaq keçidin qarşısını alır. Mən elə bilirəm ki, dünya gör-götür dünyasıdır. Bu qədər dünyadakı xalqların başa gələnlərdən biz də nəticə çıxarmalıyıq. Hakimiyyət də, onun gətirdiyi imtiyazlar da, var dövlət, sərvət, heç bir ona dəymir ki, öz xalqını belə bir ağır məhrumiyyətlərə düçar edəsən. Öz xalqının övladlarını aclıqla, yoxsulluqla, hüquqsuzluqla üz-üzə qoyasan. Onları sosial partlayışa təhrik edəsən. Nə hakimiyyət, nə onun verdiyi imtiyazlar buna dəymir. Azərbaycan hakimiyyəti məsuliyyətini hiss eləməlidir. Bu dünyada baş verənlərdən nəticə çıxarmalıdır. Azərbaycanın siyasi məhbusları dərhal, rəngidilmədən azad edilməlidir. Siz necə yəni bütün dünyadan insanları, 70 min, 80 min adamı gətirəcəksiniz Azərbaycana COP29 adı ilə iqlimdən danışacaqsınız və sizin 300 nəfərdən artıq siyasi məhbusunuz da can mövcudluq mübarizəsi aparacaq məhbəslərdə və siz də deməli oturub burada iqlimdən danışacaqsınız sadəcə və dünya da bunu qəbul edəcək. Əgər dünya da bunu qəbul edəcəksə, biz dünyaya da üsyan edəcəyik. Dünyanın vicdanına müraciət edəcəyik. Eləyirik də. Siz heç nə olmamış kimi gəlib Bakıda iqlimlə bağlı müzakirələr apara bilməzsiniz. Burada bu qədər günahsız insan məhv edilirkən, burada bir ölkənin bütün insanları, bütün konstitusion hüquq və azadlıqlarından məhrum edilən bir vəziyyətdə heç nə olmamış kimi iqlim söhbətləri eləyə bilməzsiniz. Azərbaycanın siyasi məhbusları COP29-a qədər mütləq azad.